Hər kəsə salamlar dostlar. Mən 54 MC 054, yəni Johnny 054. İnşallah bu gün sizə GG necə yüklənir, onu göstərəcəm. İlk öncə Telegram sizə lazım. Telegrama giririk. Mənim bir kanalım var. Kanalımın da linkini sizə deyəcəm. İlk öncə giririk kanala. Buradan bu 3 proqramı yükləyirik. Yüklədikdən sonra çıxırıq. Bu iki proqram gəldi. Carpark ekranda olan iki proqram. Bir ilk öncə bu göy multi app'a giririk. Multi app. Siz də bu arada kanala abunə olub like atmağı unutmayın. Video bura kimi baxanlar kommentariyada 54 yazsınlar. Aha, buradan plus üstə gələyə basıb, siz basıb buradan Carpankiklə GG-ni əlavə edə bilərsiniz. Etdikdən sonra giririk GG-yə. Mahnım necədir? Tərif yeməsim yaxşı olar. Girdik car parkingə. Aha, görürsünüz, sadəcə sakitcə girirdi oyuna. Ha, atdı. Ha, girdi. Ay belə. Ha, girir. Belədir. Allah'a şükür girir. Ha. Buradan gücün üstünə basırıq. Megabaytı ən çox alan car parkingi seçirik. Buradan oyunun bir dənə səsini alaq, bütün səslərin. Səslərini aldıq. İlk öncə skriptimizi qoşuruq. İndi birinci buradan bunların hamısını bağlayırıq. Saxlanti bastıq. Skripti buradan məndə də artıq var burada deyə ona görə basıram. Выполнить. Yəni qoş. Sama türk cəza da seçə bilərsiniz oradan. Buradan indi sizə bizə şey gələcək. Seçək türk dilini. Türk dilini. Türk dilini seçəndən sonra yüklənir. Aha, yükləndi. İlk öncə coin necə edilir, onu göstərirəm. Özəl coin 30k deyək məsəl üçün. Oku bastıq. Deyir kolay para MS səviyyəsinə gidin, ayırdan lobbyyə dönüb gigiyə tıklayın. İlk başlaya basırıq. Səviyyələrə giririk. Birinci yerə girdik. Yəni skriptlə çox asan olur da GG-ni işlətmək. Otomatikdən isə elə bu yaxşıdır. Maşın bir dəfə gəlsin, qoy getsin, vəsə. Çıxdıq. Çıxdıq indi. Gördünüz, 30 min coin gəldi. Hə, vəsə. Kaydetin və bütün arabaların gəlməsi üçün rastgele bir araba satın alın. Hə, indi bir dənə maşın almalıyıq. Şu coinimiz geri qalsın da burada. Coin'i maşın. Japoniya. Maşınlar nasıl coin'lidir? Yox, bu da coin'lidir. Coin'li maşın, coin'li. Coin olmalı deyəsən dəqiqə. Hə, deyir bunu aldıq məsəl üçün. Görürsünüz, coinimiz, zadımız, hər şeyimiz işləyir. İndi pulu yükləyirik. Yəni coin menüsü, özəl para, 50 milyon deyə oku bastıq. Deyir paraya tıklayın və geriyə dönüb gigiyə tıklayın. Birinci par girdik, gigiyə bu tıkladıq, çıxdıq, gigiyə tıkladıq. Hə, skript kapalı uje. Vso, gördünüz, 50 milyonumuz oldu. Aha, ayrıdan geri skriptə, məsəl üçün başqa şeylər də göstərirəm də sizə. Burada hər şey var. Modifiye menüsü, Chrome, UFO, nə, HP menüsü, ayar menü, HP ayrılmış menülər. Bax, məsəl üçün burada bütün HP, bütün HP-lər var. Məsəl üçün Stable 1695 HP hızlı. Sesi bunu. L420 satın alın və giga tıklayın motoru. Aha. L4 2 motorunu aldıq. Aldıqdan sonra giga tıklayırıq. Yükləsin qoy hər şey. Yükləyir. Siz də bu arada bəyənin də görürsünüz ki, qaqava sizə gici göstərir. Yəni deyirəm, bu gici yükləməsi üçün ancaq şey lazımdır. Android telefon lazımdır. Deyir uyğulamaya basın. Uyğulamaya basdıq. Baxın, burada 1695 EP oldu. Çıxdıq indi. Giririk. Məsəl üçün otoyola başlama bastım. Bura mən tez eləyəcəm biraz, gözləyim də mən. Gördüyünüz kimi uşaqlar geridən döndü. Maşını xodlayıram. Baxın, maşın öz-özünə gedir, dayanmır. Saxlamaq istəsəz həmişə ancaq şeyə basın. Motoru söndürün, özü şey eləyəcək, işləyəcək. Buradan bir təhər yola çıxsaq bir dənə. Oyda, ay zibil, maşın dayanmır. Gördüyünüz kimi uşaqlar, çıxaq indi. Yəni bütün HP-lər zətlər hamısı işləyir də. Sözün qısası uşaqlar, sizə videonun bəzi yerlərində dedim ki, sizə video bura qədər baxanlara sürpriz eləyəcəm, onu sürpriz eləyə bilmədim. Sürpriz hesab vermək istəyirəm sizə bunu ki, işlədəsiz də, amma Gmail zət lazımdır, o da mən bilmirəm, ağzıma gələnə yazdım, olmadı, gərək öz Gmail-ınızı yazasınız. Qaroçi, siz də belə eləyib özünüzə yaxşı hesablar qura bilərsiniz. Məsələn, coinlər zətlər hamısı işləyir də. Hesaba gələn elektron poçtunuzu doğrulayın, eləyin zət. Belə zordur. Yaxşı, bu günlük sağ olun, salamat qalın uşaqlar. Öpürəm sizləri. Özünüzə yaxşı baxın, salamat qalın. Mən qaçdım.